Bakıda iki sərnişin avtobusu toqquşub. Səhiyyə Nazirliyi ilə Oxaza bildirilib ki, hadisə Yeni Ramana yolunda, pedaqoji kollecin yaxınlığında baş verib. Hadisə yerinə bir neçə təcili yardım briqadası yollanıb. 6 qadın təcili tibbi yardım avtomobili ilə, bir qadın isə şəxsi avtomobillə müxtəlif dərəcəli bədən xəsarətləri ilə 3 saylı şəhər xəstəxanasına çatdırılıblar. Nazirlikdən qeyd edilib ki, onların vəziyyətləri orta ağır kimi qiymətləndirilir.